Komandaların heyətləri ilə tanış olaq, başlayaq meydan sahibi Zirək komandasından. Qapıda bir nömrəli oyunçu Anar Nəzirovdu. 5 Adil Nağıyev, 37 Yovan Kırneta, 14 Tellur Mütəllimov, 13 Aleksandr Şimunayev, 2 Mubah Çimezi, 11 Viktor İqbekoyi, 28 Təmkin Xəlilzadə, 60 Elvin Məmmədov, 10 nömrəli oyunçu İngor İvanoviç və 9 Nelson Bonilya. Komandanın baş məşqçisi Adil Şükürovdu. O ki, qaldı qona komandanın yeti Kəpəz komandası. Qapıda 88 nömrəli oyunçu Tada Simaitisdi, 18 Tural Axundov, 23 Tural Nərmanov, 25 Şəhriyar Əliyev, 13 Şəhriyar Rəhimov, 5 Kərim Diniyev, 8 Budaq Nəsirov, 9 Namiq Ələsgərov, 19 Orxan Əliyev, 7 Junior Martins Osvaldo və ya qısaca olaraq Juninho və 90 Julian Ebah. Komandanın baş məşqçisi Şahin Diniyevdir. Son turun nəticəsi nasıl olmayaraq gümüş medalları özünə təmin edəcək. Beləliklə görüşün baş hakimi Ravid Cabbarovun start fiti səslənir və belə görüş başlayır. Zirə Kəpəz maçı başladı, hörmətli tamaşaçılar. Küz zərbəsi vurulacaq Zirə tərəfindən. Ümumən, yəni bu komandaların ehtimallarını, yəni bu medal qazanma ehtimalları üzərində də çox dayanmaq istəməzdim. Yəni sizin bütün bunlarla Simaitini topu uzaqlaşdırır Ebah. Hələlik Kəpəzin hücumu. Namiq Ələsgərov topladı. Görünən budur ki, Kəpəz bugünkü görüşdə hələ ki oyunu əlk hücumlar üzərində qurub. Sanki Juninho uzaqdan zərbəsi və qapçı Anar Nəzirov topu tutur. Çətinlik çəkmənə topu tutan Anar Nəzirov. 14 top var. Bonilya indi topladı. Bonilya ötürmə qapı qarşısı. Başla zərbə və top qapının yanından keçir. Sadəcə baxışları ilə, yəni baxışları seyredirdi. Bir daha izləyək. Elvi Məmmədov hamıdan hündürə tullandı. Rəqib oyunçunu qabaqladı. Burada başla zərbəsi və top gördüyümüz kimi qapıdan aralı keçdi. Bu episodu görüş ərzində, yəni geridə qalan dəqiqələr ərzində, 15 dəqiqə ərzində hələ ki ən təhlükəli bir imkan kimi, vəziyyət kimi yəqin ki dəyərləndirsək, yanılmaraq. Öz mövqeyini bir qədər möhkəmləndirə biləcək. Şimunayevin ötürməsi qapı qarşısında başla zərbə endirilir və top yenə qapının yanından keçdi. İzləyir hörmətli tamaşaçılar. Belə burada nə Bonilya, nə də ki İvanoviç. Son zərbəni indirən futbolçu İqor İvanoviçdir. 10 nömrəli oyunçu, amma onun zərbəsindən sonra top gördüyümüz kimi qapı dirəyinin yanından keçdi. Küz zərbəsini o yerinə yetirməlidir. İqor İvanoviç ilə oynayır. İvanoviç yenidən Elvinə qaytarır topu. Elvinin ötürməsi cərmə meydançasına və başla zərbə. Bu dəfə də top qapının üstündən keçir. Zərbəni indirən futbolçu isə Yovan Kırneta idi. Reqlamentdə belədir ki, iki komandanın eyni miqdarda xalı olacaqsa, bu halda onlar arasındakı şəxsi görüşlər əsas götürülür. Qapıya zərbə endirilir. Qeyri-dəqiqdir Orxan Əliyev tərəfindən. İndiki halda, hələ ki, Inter hesabda öndə, Neftçilə görüşdə, Zirə isə Kəpəzlə maçda. Hələ ki, qol vura bilmir və indi çox təhlükəli bir vəziyyət Orxan Əliyev. Orxanın zərbəsi və qol! Top direyə dəydi. Daha bir zərbə olacaqmı? Orxanın zərbəsi və qol! 1-0 Kəpəz hesab açır. Birinci zərbədən sonra qol deyə hətta qışqırdım belə, çünki bir anlıq elə gəldi ki, top qapıdan keçir, amma top direyə dəyir, geri qayıtdı. Amma geri qayıdan topu isə Orxan yenidən ələ keçirdi və topu tora göndərdi. Toxunmaq istəyirdi və təbii gəli ilə toxunsaydı. Yəni, fikir verin burada. Çox kobud bir səhv. Kırneta, fikir verin burada. Bu episodda Adil Nağıyev. Yaxşı ki, topu qarşını əli ilə almadı. Əks halda qırmızı vərəqə və penalti olacaqdı. Orxan isə, bəli, fikir verirsə, Adil əlini topa uzatdı. Qarşını kəssəydi, bu artıq iki qat zərbə olacaqdı Zirə komandası üçün. Penalti və qırmızı vərəqə. Hələ zərə səbəbindən uzaqdan qapıya zərbə Simaitis topu tutur. Adil Nağıyev, Adilin ötürməsi cinaha doğru irəli ötürür və burada İqor İvanoviç. İvanoviçin ötürməsi qapı qarşısına və Simaitis çox təhlükəli bir ötürməkdir qapı qarşısına. Təmkin Xəlilzadə daha bir ötürmə və bu dəfə top uzaqlaşdırılır. Budaq Nəsirov tərəfindən 8 nömrəli oyunçu dol meydandan çıxarır. Çox təhlükəli bir ötürmə alınmışdı İqor İvanoviç tərəfindən və Simaitis. Bir daha izləyək sonun təkrarını.
təhlükə götürməkdir. Bir gol lazımdır Zirəyə. Gümüş medalın taleyini bir gol həll edə bilər. Ötürmə qapı qarşısına, amma çox uzağa getdi. Adil Nağıyev. Şəhriyar top uzaqlaşır, geri qaydan top və qapıya zərbə, top qapıdan alı keçir. Bir daha izləyirik. Qapçı bir qədər öndə idi. Əgər top çərçiviyə getsəydi, Tomas Simaitis üçün bu zərbənin qarşısını almaq çox çətin olacaqdı. Amma zərbə dəqiq alamadı. Elvi Məmmədov. Rəqib alladı Reyşam Onayev. İvanoviç. Elvi Məmmədov. Elvinin zərbəsi və tada Simaitis. Hakim davam işarəsi verir. Top kəpəzdə qalıb. Bəli. Bir qədər əvvəlki episodun təkrarı burada. Budaq Nəsirov kimi izləyən mübarizədə yerə yıxıldı. Təhlükəli bir nöqtədir. Və Nicat Qurbanov görək bu imkandan istifadə edə biləcəkmi? Nicatın zərbəsi və top Juninho edərək meydanı tərk edir. Küncən zərbə olacaq. Nicat Qurbanov burada hakimə Juninho'nun topa əli ilə toxunduğuna işarə edir. Bir qədər əvvəlki epizod hansı ki Nicat Qurbanov əllə oyuna işarə edirdi. İmkan varsa o izləyək. Təkrar yəqin ki olacaq. Hələlik gün zərbəsi yerinə yetirilir və çox təhlükəli vəziyyət. Gol! Gol! Hesab bərabərləşir. Elvin Məmmədov. Bir daha izləyək. Bəli, bir baxın. Çox iti bucaq altından Elvin Məmmədov topu qapıya göndərdi və Simaitis heç bir vəclə bu zərbənin qarşısını ala bilmədi. 1-1 olur hesab. 27-ci dəqiqə Orxan Əliyev, 68-ci dəqiqə Elvin Məmmədov kün zərbəsini ilə yenicə meydan daxil olan Tato yerinə yetirəcək. Luis Alberto Diaz. Ötürmə gəlir qapı qarşısına. Təhlükəli bir vəziyyət yaranmışdı. Topu qapıdan keçirmək mümkün olmur. Heç də pis olmazdı. Və hesabın bərabərləşməyi ilə təşəbbüs də sanki Zirənin tərəfinə keçib. Burada müdafiədə səhvlər Elvin Məmmədov rəqibin bu hədiyəsində sanki hazır deyildi. Xeyli yaxınlaşdırırdı. Hələ üstəlik gümüş medal şansı da qalırdı. İndi əks hücum kəpəzdən Tural Rızaev. Şəmanayevanın qarşısında Turalın ötürməsi. Təhlükəli gol! Bəxtiyar Sultanov hesabı yenidən dəyişir. Kəpəz hesabı yenidən öz xeyrinə dəyişdi. Bir daha izləyirik, budur Bəxtiyar Sultanov topu dəqiq zərbələ tora göndərir. Ötürmə nədənsə Tural Rızaev idi, 80 nömrəli oyunçu. Və Rızaevın bu ötürməsi həqiqətən alqışa layiq bir ötürmə idi. Çox gözəl gördü komanda yoldaşını. Kəpəzin növbəti hücumu Orxan Əliyev irəliyir. Orxan bir rəqibini keçir. Bəxtiyar Sultanov boş mövqeyə açılmışdı. Tural Rızaev topladı. Turalın zərbəsi qapçılar Nəzirov topu geri qaytardı. Daha bir zərbə Budaq Nəsirovdan qeyri dəqiqdi. Bir gol lazımdır Zirəyə. Ötürmə qapı qarşısına. İqbekoylu'nun başa zərbəsi. Tatoya zərbə indirmə imkan verir Kərim Diniyev. Məhz bu oyuna yönəlib. Uzaqdan qapıya zərbanlar Nəzirov. Topun qarşısına alır. Zərbəni indirən futbolçu Orxan Əliyev idi. Kəpəz qalib gəlmək ilə xal ehtiyatını 58-ə çatdıracaq. Son 3 dəqiqə. Zirə bir gol vura biləcəkmi? Kəpəzin hücumu. Qapı qarşı göndərilən topanlar. Nəzirov inanılmaz bir reaksiya və topun qapıdan keçməsi imkan vermir. Səhv etməsi Bəxtiyar Sultanov idi zərbələndirməyə çalışan futbolçu. Nurlan Novruzov. Tellur Mütəllimov onun ötürməsi. Tato. Tatonun zərbəsi. Zərbə. Daha bir zərbə və gol! Gol, gol, gol! Zirə. Zirə hesabı bərabərləşdirir. Gümüş medal gəlir Zirəyə. Demək olar ki, təmin edir. Dəqiqələr qalıb. Bir daha izləyək. Episodun təkrarı budur. Zərbənin qarşısı alındı və özünü yetirdi. Bu episodda Nicat Qurbanov Tatonun zərbəsinin qarşısı alındı. Və Nicat Qurbanov ikinci hissədə meydana daxil olan Nicat Qurbanov topu qapıdan keçirməklə hesabı bərabərləşdirir. Nə demək olar? Əvəzləmə ediləcək indi kəpəz heyətində. Meydanı tərk edəcək futbolçu bu Juninho'da onun əvəzində isə 6 nömrəli oyunçu Ceyhun Cavadov daxil olur. Kəpəzin hücumu
Hakim davam işarəsi verir. Bildirir ki, oyun davam etdirmək lazımdır artıq. Əlavə olmuş 3 dəqiqədə başa çatıb. Və bu da son gümüş medalları mübarək Zirə. Debüt mövsümündəcə Zirə gümüş medal qazanır, hörmətli tamaşaçılar. Rəsmiləşdirir gümüş medalı Zirə komandası. Təbrik edək hər halda debütantı. Düz Avroliqada iştirak edə bilməyəcək, amma gümüş medal qazanır Zirə. Gələn mövsüm üçün ümid edək Zirə yenə iddialı olacaq.